gördük sizi, hörmətli tamaşaçılarım. Ekskırqıban. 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 Hə, qoy belə də olsun. Bax, bəli, biz bugün Elza xanım, Seyca xanım ad gününü qeyd eləməyə gəlmişik. Kuraman, yəqin edirəm ki, bu qapı olacaq. Məncə yox. Niyə? Bilsənmi? Əgər bu Elza xanımsa, bu qapı başqa cür olmalı idi. Necə olar, mən başa düşmürəm. Nə bilim, belə qeyri, məsələn, qapı belə olmalı idi. Kuraman. Elza xanım, Seyca xanım. Necəsiniz? Pələkənlə qalxın. Ha, yuxarıda. Siz qonşusunuz? Bəli. Qonşu. Necə qonşudur Elza xanım? Ya baş birinci saxlarım. Çox qəşəng qonşu. Elza Seycanın qonşusu yalnız belə olmalıdır. Gördün? Bəli, elə bizim qonşular da belədir. Allah qapınızı həmişə xoş günlər açsın. Neyiniyə gedək görək. Oldu, gedək. Çox sağ olsun, rahat elədik. Sağ olun. Elza xanım evdədir. Bir dənə zəhmət olmasa keçmək olar yoxsa burada gəl. Hə, ala gəlin içəri. Salam Elza xanım. Necəsiniz Elza xanım? Ay canlarım mənim. Ay Allah. Siz evdə də belə gəzirsiniz. Elza xanım gəlin. Biz sinemə bacıları olaraq gəlmişik sizi təbrik eləməyə. Xoş gəlmişsiniz. Ad günün hana... Aşağıda oxudu, çox zildən götürdüm. Aşağıda... Dedik, sizə məxsus sizi təbrik eləyək. Elza xanım, bax, obrazları gördük, çox maraqlı obrazlarınız var. Amma daxilən Elza Seyircahan hansı obrazdadır? Daxilən, əsil Elza. Mən daxilimdə o qədər obrazlar var ki, yəni ki, filmlərə baxırıq uşaqlıqdan, yəni ki, qəhrəmanı filmlər var, nağıllar var. Adam hər zaman istəyir ki, elə hansı bir filmin baş qəhrəmanı özünü necə hiss edir. Gəlin, Elza Seyircahanın daxilini bugün Hüseynlə bacılarında açaq. Əsil Elza Seyircahan, qısqancsınız. Qısqancam, hər şeyim yerində, əndarəsindən çıxmasın. Məndə hamısından var, amma yerli yerində. Elza xanım, təklif verim sizin üçün, bax, tort almışıq, tortumuzu yandıraq. Sənsiz bilməmişəm, baharı, qışı, yalnız qalimə, mənəm. Aaa, çox iyi gördünüz. Mənim bilirsən, qulaq aleykiyam var. Sən bilə-bilə şam alırsan ki, verişi tək yaparaz, ha? Əşimdə nəsə olursan, ölən canı yoxdur. Ölən canı yoxdur. Ölən canı yoxdur. Həşi, sizin bugün ad gününüzdə belə əhvalınızı körəməyin. Elza xanım, bir dənə gəlin bura. Bu sizin hədiyədir. Biz Hüseynova bacılar adından, şəxsən öz adımdan bu hədiyəni sizin üçün gətirmişik. Etik qaydalara görə hədiyə açılmalıdır da, hə. Çox sevindim ki, mənə belə soba gətirmişik. Deyim sizə ki, valla mən soba almalıyım. Doğrudan. Elə hər zaman belə qal. Can, sağ ol. Şirinsən, balsın, şəkərsən. Ülviyyədən də müğayət edir. Elza xanım, bayaqdan belə bir ürəyimdə daş asılmışdı o Ülviyyə qarşı. Siz ki, belə qəşəyə danışdınız da, bacımdır da, eyb yox. Heç olmasa bir təcili yardım zəng edin, çağırım, yazın vəziyyətdə. O boğulub ölər orada, sonra baxma. Qalaram, batsız həyatda nəyə lazım. Yaxşı, gedim, hədiyəvizi can sağına istifadə eləyin. Bir dənə də öpüm. Sağ ol.
Yaxşı, yaxşı. Sizin ağzınızda öpəcəyəm. Baş üstə. Öpürəm sizi. Ad gününüz, şad gününüz mübarək olsun. Gedim görüm bu yüzü çəzəng eləyim, gəlsin aparsın bunu.